Bu həyatda ən asan iş, ən yüngül iş kameranı qoyub divara danışmaqdır. Bundan asan, bundan yüngül iş yoxdur. Yəni insan kameranı qoyur və divara filankəslər haqqında danışır. Filankəs mumeyyidir, filankəs hizbiçidir, filankəs mübtədidir, filankəs zəlalət əhlidir, azğındır və s. bu kimi şeylər. Yəni bu sözləri divara deyir. Yəni kamera çəkir və bu da divara danışır. Bundan asan, bundan yüngül iş yoxdur həyatda. Ən çətin iş, ən ağır iş bu həyatda həmin o filankəslər haqqında deyilən sözləri cürət tapıb, cəsarət toplayıb həmin adamın üzünə deməkdir. Bu ən ağır işdir həyatda. Yəni nə kimi sözlərin var filankəs haqqında? Ən ağır iş odur ki, sən cürət yığırsan və cəsarət toplayırsan, üzbəüz oturub həmin sözləri həmin adamın üzünə deyirsən. Bu ən çətin işdir həyatda. Bu ən ağır işdir həyatda. Və bunu insan nəyə görə etmir? Yəni nəyə görə kameranı qoyub divara danışır, həmin sözləri üzbəüz deyə bilmir? Bunun iki səbəbi var. Yəni üçüncü səbəb olmur. İki səbəbdən dolayı belə edir insan. Bir, haqqı axtarmır ona görə. Haqqa çatmaq istəmir ona görə. Haqqa qovuşmaq istəmir. Ona görə gəlmir, üzbəüz oturmur. İki, onun hüccəti, onun burhanı, onun dəlili yoxdur ona görə. Yəni, nə gəlim söhbət edim? Heç nəyim yoxdur, acizəm. Yəni, insanın burhanı yoxdur. İnsanın dəlili, hüccəti yoxdur. Yəni, gəlmirsə, bu ikisindən biridir. Yəni, əsası yox, dəlili yox, hüccəti yox, acizdir. Nəyə gəlim söhbət edim ki? Oturub belə kameranın arxasında divara danışıram da. Aydındır? Deməli gəlməyənlər iki səbəbə görə gəlmirlər. Allah Subhanahu ve Teala hamımızı islah etsin.